Sırıq pilota çatdırırıq, saxlayırıq. Orada qazın səsi gəlməlidir. Fısıltı səsi. Hardasa bir 15 saniyə gözləyirik. 10 saniyə, 15 saniyə. Sonra spişkanı yandırırıq. Sonra biraz gözləyirik. Yanından sonra 3-4 saniyə gözləyirik. Yavaş yavaş klopkanı çəkib yuxarı doğru. Çəkib veririk sola. Az, yavaş yavaş veririk sola. Qat çoxaldıqca çoxaldı. Çoxaldıqdan sonra normasında koyup bırakırız.